3 ildə portret çəkməyi öyrənməyə çalışacağıq. Belə ki, akademik rəsmin bir hissəsi olan bu portret çəkilişi mənim üçün uzun müddətə çox çətin gələn bir prosesdir. Bugün axır ki, dərsə başlayacağım və bu işdə mənə Günel müəllim kimi olacaq. Günel müəllim artıq 5 ildir ki, rəssamlıqla məşğuldur və müəllim kimi fəaliyyət göstərir. Belə ki, indi isə bizə ümumiyyətlə portret nədir, necə çəkilir, insan üzündə hansı figurlar var, hansı hissələrə bölünür. Bundan başqa ölçülərlə bağlı çox geniş məlumat verərək bir dərsə nə qədər mümkündürsə o qədər bu portreti qurmağa, çəkməyə öyrətib verəcək. İndi çəkimizə başlayırıq. Daha Günel müəllimdən ətrafı məlumatlamağa çalışacağıq. İlk öncə şəklə baxırıq. Hansı asan formalara bölünür? Gördüyünüz kimi burada bir belə yumruq forma yerləşir və daha sonra dörd bucağa yaxın bir forma yerləşir. Bunu burada tətbiq edək. İlk öncə müəllimənin də göstərişi ilə öncə bir dairə, sonra isə dörd bucaq şəklində bir figur çəkdik ki, üzün təməllərini qoyaq. İndi isə onun gözlər və buruna bilək ki, ağızın yerləşdirilməsinə keçəcək. Bunlar hamısı ölçülərlə qoyulur, ölçülür və qoyulur. Hər biri bir-birinə müəyyən dərəcədə simmetrikdir. Yəni, ağız olan hissəni də yenidən iki yerə bölürük və beləliklə çənədən alt dodağa qədər olan hissə, alt dodaqdan da ki, buruna qədər olan hissəni bölmüş olur. Böldüyümüz hissələrdə gözlərin eni ilə burnun eni eynidir. Ümumiyyətlə, hər bir şeyi ölçü ilə işlədik. Müəlliməmizin əvvəldən biz dediyi kimi, bu üzdəki hər bir şeyi ölçü ilə düzgünlüyü yerləşdirərək yaxşı bir portret çəkmək mümkündür. Sadəcə olaraq, biraz praktika tələb edirmiş. Ondakı zamanla hər kəs əldə edə bilər. Biz artıq bildik ki, insan üzündə hər bir hissə bir-birinə simetrik olaraq ölçüdəymiş. Yəni, məsələn, mənim üzüm 3 yerə bölünüb, çənəmdən burunun altına, burunun altından qaşlarıma, qaşlarından da ki, alnıma qədər. Bunu bilmiş olduq. Bundan başqa biz öyrəndik ki, çənəmizdən alt dodağımızda, alt dodağımızdan da burunun altına qədər olmasına da eyniyik. Məlumatları əsinə bilmək həm rəsim cəhətdən maraqlı idi, həm də ki, ümumiyyə maraqlı idi ki, insan özü necə də unikal quruluşa malikdir. Şəkil demək olar ki, hazırdır. Sonuncu toxunuşları edirik. Şəklim mənim mühən qədər xoşuma gəldi, müəlliməm də sevdi, ən azından ilk dərs üçün pis bir nəticə deyil. Bir qədər işıq kölgələri göstərməkdə problem çəkir, yaşayıram, ancaq o da praktika ilə, yəni işlədik ki, düzələ biləcək bir şeydir. Dərsiniz artıq bitdi və mən bugünkü dərsdən çox razı qaldım, çox şey öyrəndim, yəni dediyim kimi. Ümid varam, sizə də nəsə bir şeylər qata bilmişəmdir. Rəsmə ümumiyyətlə maraqım keçdiyimiz karantin günlərində asudə vaxtının təqdimatı çox olması ilə başladı. Belə ki, artıq evdə işlədiyimizə görə çoxlu boş vaxtımız qalırdı. Boş vaxtda hər hansı bir internet sahəsində doldurmaqdan daha yaxşı bir fikir ola bilməzdi.
Hal-hazırda bu qədər şey öyrəndiyimi görə çox xoşbəxtəm. Dərsləri yəqin ki, davam etdirəcəm. İndilik bu qədər. Növbəti vlogumuzda sizlərlə yenidən görüşməyi arzulayıram.